Salam dostlar, bu məlumat üçün paylaşıram. Bəlkə kimlərin xəbəri var, kimlərin xəbəri yoxdur. Deməli, səhər oyandım, mesaj gəlib mənə ki, bankdan 904 manat nə qədər, 905 manat kartınızdan silinəcək ƏDV-yə görə 2020-2021-ci ildə internet doğrusunda kartdan elədiyiniz əməliyyatlara görə 18% ƏDV. Getdim banka maraqlandım, dedilər bizdə bir şey yoxdur. Vergilər belə eləyib, vergilər tutub bu vəsaiti. Deyirəm, bəs niyə bunu vaxtında eləmişsiniz və bu nələrdən tutulur? Deyir, alışverişdən başqa hər şeydən. Yəni, və otel belə deyib, bron eləməkdən başqa, təyyarə bilet almaqdan başqa hər şeydən. Yəni, dövlətdə, məsələn, yol polisi səni cərimə eləyir, kartla ödürsən, ondan 18% tutur. Instagramda, Facebookda reklam eləyirsən, 18% tutur. Restoranda yemək yiyirsən, ondan 18% tutur. Taksi sifariş edirsən, kartla ondan 18% tutur. Və yığıb, günün bir günü 905 manat cərimə, yəni də hesabdan silinəcək və s. deyə məlumat yayır. İndi mən də soruşuram ki, bəs xanım, bu niyə elə hər əməliyyatda çıxmırlar ki, mən də deyim ki, ha, bax, görsən, məsələn, filan əməliyyat elədim, 18% çıxdı, day eləməyim də bunu. Deyir, onu biz də bilmirik, hamı da eyni şeyə şikayətə gəlib ki, bunu elə eləyirsiniz, ya bir-bir eləyin də, hamısını yığıb birdən niyə belə eləyibsiniz? Bax, yəni, kimin xəbəri yoxdursa, bilsin ki, kartdan istifadə edəndə belə şeylər baş verir. Deyirəm, xanım, bəs ölkəni, bütün Respublikanı kart sisteminə oturduqlar, buradan da hamıdan 18% cüplayırlar. Deyirəm, dedim, daha sözüm yoxdur, oradan da analog olmaya yerdə yaşıyor. Bax, belə.